Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rəbbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm on əhləbeyti əsabelən üzərinə olsun. Həqiqətən də biz hər zaman təvhidimizi gücləndirməliyik. Təvhid yalnız Allahı ibadət etmək, yalnız Allahdan istəmək, Allahdan başqa daşdan, qəbirdən, ağacdan, övliyadan, pirdən, imamdan istəməməkdir. Yalnız kimdir biz olar qəbrədən uca Allah atalar. Baxın nədir təvhid. Təvhidin səabı nə deməydi? Əgər bir insan təvhidə əhli isə sevinsin. Baxın nədir alimlərdən bir səhifə. İnnel insan qat taglibuhu nəfsuh ahyanan. İnsan o ki, bəzən qüsürlüdür, günah eləyir, səhvləri çox olur. Amma ibadətində ibadətini yalnız Allah üçün edir. İnsanlara göstərmək üçün deyil. Allah üçün edir. Sən mi qəbrədən Təvhid edildi. Allah şərik qoşmur. Fə hasənətə təvhid. Təvhidin savabı baxın nə deməkdir? Tu kəffirənhu əl-xataya izə ləqiyəllah bəha qiyamət günü günahları olsa belə Allahla görüşəndə Allah onu bağışlayacaq. Çünki nəyə görə Allah şərik qoşmur? Baxın təvhidin əzəməti bu deməkdir. Yəni bir insan ibadəti yalnız uca Allah üçün edir və Allah şərik qoşmur. Ancaq Allahdan istəyir. Subhanallah günahları ilə köçsə də belə tövbə etmədən Allah Taala onun günahlarını bağışlayar. Çünki nədir? Tawhid ən əzəmətli ibadətdir. Rəbbimiz buyurur ki, mənə şərik qoşmayın. Ana görə də bir insan təvhid ehil isə bu gerçəkləri həqiqət bilirsə, gecə gündüz sevməli və dualarını çox almalıdır. Çünki təvhid nədir? Duaların qəbul olmasına səbəbdir. Allahım biz də səndən dualar edirik, Allahım. Acizə aciz, aciz qullarındır, sənə möhtacız, ordumuza böyük Zəfərlər nəsib elə, Allahım. Əskərlərimizə güc ver, qüvvət ver, Allahım. Düşmənimizə tanımadan yenilə, Allahım. Allahım, ön əzəmətli gücünü, qüdrətini o erməni işğalçılar üzərində göstər, Allahım. Onları paramparça et, Allahım. Yaralı əskərlərimizə şifa ver, Allahım. Şəhid olanların şahadətini qəbul elə, Allahım. Dərgahında ən uca məqama yetişdir, Allahım. Amin, amin, amin.